Tovuzda karantin qaydalarına zidd fəaliyyət göstərən çay evi aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə Tovuz rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat zamanı rayon ərazisində çay evlərinin birində xüsusi karantin rejiminə və sanitar gigiyena qaydalarına zidd olaraq müştərilərə qəlyan xidməti göstərilməsi, həmçinin sosial məsafənin və mövcud preventiv tədbirlərin şərtlərinin pozulması halları aşkarlanıb. Karantin qaydalarının pozulduğu həmin obyektin sahibi və 5 nəfər müştərisi cərimə olunub. Həmin şəxslərlə profilaktik söhbətlər aparılıb, karantin rejiminin qaydaları və tələbləri bir daha izah edilib.